Kədəbəyin söyüdülü kəndində çirkləndirici maddələrin çox olması ilə bağlı narahatlıq vardı. İlk gün aparılan hava keyfiyyətinin nəticələrinə görə təhlükəli maddələrin normadan artıq olmadığı məlum olub. Yəni, hər şey norma daxilindədir. Bunu Gədəbəy rayonunun Söyüdlü kəndində vəziyyətin araşdırılması məqsədilə yaradılan komissiyanın sədri Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev keçirdiyi briefing zamanı deyib. Nazir bildirib ki, kənd sakinləri üçün müayinələr aparılıb. Müayinələrdən imtina edənlər də oldu. Xəstəxana şəraitində yoxlananlar da var idi, deyə o əlavə edib.